Azərbaycana hər hansı ölkədən humanitar yardımın gəlməsində qeyri-adi bir şey yoxdur. Qarabağda Azərbaycan ərazisidir. Orada humanitar yardım gələ bilər. Ancaq bu yardım mütləq Azərbaycan hökumətinin razılığı və icazəsi ilə olmalıdır. Pravda.az xəbər verir ki, bu sözləri sabiq Xarici İşlər Naziri politoloq Tofiq Zülfüqarov sosial şəbəkələrin İran segmentində bu ölkənin Ermənistan vasitəsilə Rusiya sülh məramlarının nəzarətində olan Azərbaycan ərazilərinə yardımlarının çatdırılmasını əks etdirən qalmaqallı görüntüləri şərh edərkən deyib. Politoloq qeyd edib ki, bu yardımların Ermənistan ərazisindən Laçın dəhlizi vasitəsilə edilməsi və bundan Azərbaycanın məlumatsız olması beynəlxalq qanunların, o cümlədən 10 noyabr bəyanatının ciddi şəkildə pozulmasıdır. Ümumiyyətlə, Rusiya sülh məramlarının Ermənistan vasitəsilə müvəqqəti onların nəzarətində olan Azərbaycan ərazilərinə humanitar yardım çatdırılmasına şərait yaratma səlahiyyəti yoxdur. Bu, Azərbaycan Dövlət Sərhəd Xidmətinin səlahiyyətində olan məsələdir.